Əkin yerlərinə və bağlara üzvü gübrələrin verilməsində problem yaşanır. Xaçmazlı təsərrüfatçılar gübrə çatışmazlığının olduğunu deyirlər. Səbəb üzvü gübrələrin ötən illərlə müqayisədə bahalaşması və az olmasıdır. Son vaxtlarda peyin də qalxıb kəlləkarx olub. Heç belə baxanda peyin almaq səhv eləmir. Komazı 200 manata verir. Onu nə səhv eləyir baxa? Nə xeyir qazanır o ki, o peyini 200 manat pul verəsən. Ardıcə 4-5 ildir mineral gübrələrdən istifadə edirəm. Çünki peyin almaq sərfləmir, qiymətlər münasib deyildir. İl-ildən mənələ gəlir qiymətlər baxalaşır. Keçən biraz münasib edib, biraz bu illər daha da qalxıb qiymətlər. Üzvü gübrələrin qiyməti yük maşınlarının tutumundan asılı olaraq 150-250 manat arasında dəyişir. Ötən illə müqayisədə 50 manata yaxın bahalaşma var. Satıcılar qiymət artımını təsərrüfatlarda heyvan sayının azalmasında görür. Peyin azdır, yığmaq olmur qapılardan bir dəqiqə. Məsəl üçün, adam o insan var ki, məsələn 10 baş saxlayır keçəni, bu illə 5 baş saxlayır. Yəni, peyinin azalmasından gedir söhbət. Ona görə də baha çıxırır. Keçən apardıqlarım müştərilər bu ildə zəng eləyir, onlar üçün aparım. Xeyri var ki, zəng eləyirlər. Maşınlar tutumuna görə 150-dən 250, böyük maşınlar 250. Balacalar 150. Mütəxəssislər əkin və bağ sahələrində üzvü gübrələrdən istifadəni vacib sayır. Çünki yüksək məhsullarlıq əldə etmək üçün təsərrüfat yerlərindən mütləq üzvü gübrələri verilməlidir. Amma mal peyninin az olması və bahalığı səbəbindən fermerlərin əksəriyyəti mineral gübrələrlə kifayətlənir. Üzvü gübrənin torpağa verilməsi ekoloji cəhətdən çox yaxşıdır, sərfəlidir. Bu yetişən məhsulun da keyfiyyətinə çox müsbət təsir edir. Hər biri əvvəl 5 baş heyvan saxlayırdısa, bu gün saxlayır 1 baş, 2 baş. Ona görə də bu günləri üzvü gübrəni torpaq mülkiyyətçilərimiz özlərini təmin edə bilmirlər. Qeyd edək ki, üzvü gübrələrin ötən ilki qiyməti 120-230 manat arasında dəyişib. Elmar Əbülfətoğlu, Ceyhun Cəfərov, Xaçmaz.